əziz izləyicilərimiz, xoş gördük sizi. Bu dəfə söz verdiyimiz kimi sualları cavablandıracağıq. Çox sağ olun, bizə vaxt ayırmışsınız, suallarınızı göndərmişsiniz. Bu dəfə bir qismini cavablandıracağıq. Gələn videolarımızın birində isə ikinci qismini, amma mütləq cavablandıracağıq. Bizi izləyin. Elə isə gəlin vaxt etirmədən başlayaq. Birinci sualımız Gülbahar Quliyeva bura izləyicimiz soruşur ki, siz insanlara kömək edirsiniz, bəs siz çətinliyə düşəndə kimdən kömək istəyirsiniz? Əlbəttə ki, hər bir psixoloqun düşünürəm ki, öz supervizor olmalıdır. Çünki bəzi anlarda bizim də həqiqətən kömək ehtiyacımız olur və məsləhət almağa ehtiyac olur. Azər Atakşiyev adlı İzləyicimiz bizdən soruşur ki, özünü ünsiyyətdən məhrum edən yoldaşımla necə ünsiyyət qura bilərəm? Yəqin ki, mən elə başa düşdüm ki, həyat yoldaşımdan söhbət gedir. Əslində, bu çox çətin bir problemdir. İlk öncə siz araşdırmalısınız ki, yoldaşınız niyə özünü ünsiyyətə qapadı? Bunun səbəbini tapmalısınız. Əgər ona kömək etmək istəyirsinizsə, təbii ki, onu bir terapistə yönləndirə bilərsiniz. Nəzakət Mürsəlova adlı izləyicimiz soruşur ki, evlənmə yaşında olan oğlanın vəzifəyə çatmasan evlənməyəcəm deməsi nə ilə bağlıdır? Bunu necə aradan qaldırmaq olar? Çox təəssüf edirəm ki, belə bir durum yaşır həmin oğlan kimdirsə. Çünki o, deməli ki, uşaq vaxtından qorxudularaq büyüdürüb, yalnız uğur qazananda təqdir olunduğunu hiss edib ki, indi də o vəzifəyə çatmağı düşünür ki, ailə qursun. Çünki düşünür ki, həyat yoldaşı da yalnız onu yüksək bir vəzifəyə çatarsa, onu qəbul edə bilər. İkinci sualı isə Nəzakət xanımın, gecə saatlarında yemək yeməyin təməlində nə durur? Bəlkə də mənim cavabım Nəzakət xanımla üzə bilər, amma bunun təməlində yalnızlıq durur. Ən çox da qadınlarda rast gəlinən bir problemdir bu. Rəşidə Salman qızı isə soruşur ki, uşağın tərbiyəsinə nə vaxtdan başlamaq lazımdır? Bu sualın əslində bir çox cavabları var. Kimsə deyir ki, ana bətnindən başlamaq lazımdır, kim deyir ki, uşaq doğulan günlər və müxtəlif cavablar olur. Amma ən əsas uşağın tərbiyəsinə həyat yoldaşı seçərkən başlamaq lazımdır. Seçdiyim qadın və yaxud da kişi mənim yoldaşım uşaqma yaxşı valideyn ola biləcəyini bundan başlamaq lazımdır və təbii ki, o növbəti mərhələlərdə davam edilir. Aynurə Uğuzadə soruşur ki, ana hamilə ikən böyük acılar yaşayarsa, doğulan uşağın şüuralısı zərər ala bilərmi? Əlbəttə ki, zərər ala bilər. Mənki şüuralısı təbədən dönağa qədər uşaq zərər görmüş ola bilər. Mütləq həm ana, həm də uşaq terapiya görməlidir. Və biz sağ teqdamında Elmar Rüstəmov adlı izləyicini soruşur ki, sosial mediadan hər kəsin gözü önündə eşq elan edənlərə nə deyərdiniz? Təbii ki, mən onlara bir söz deyə bilmərəm, amma bunun səbəbini deyə bilərəm ki, bu biraz narsizmlə bağlıdır. Bax, mən hər kəsin önündə sənə eşq elan edirəm, sən də hər kəsin önündə mənə hər cavabı ver. Yəni, hamı görsün ki, mən hər cavabı aldım. Yəni, bununla bağlıdır. Bella Abışova adlı izləyicimiz soruşur ki, mən daima özümlə yarışıram, bundan necə yan keçə bilərəm? İzləyicimizə demək istəyirəm ki, insan özünü aşdığında xoşbəxt ola bilər. Yəni, siz özünüzün rəqibiniz deyilsiniz ki, özünüzlə yarışırsınız. Biraz özünüzə nəzakətlə davranın, biraz özünüzü sevin. Pərvanə Musa qızı soruşur, daxili səsdən necə qurtulmaq olar? Daxili səs, mən elə başa düşdüm ki, izləyicimizi narahat edir ki, ondan qurtulmaq istəyir. Əgər o səs daim sizi uğursuzluğa sürükləyirsə, sən uğur qazanmayacaqsan, yaxşı günlər sənə qismət olmayacaq, günlər sənin üçün bir daha doğmayacaq. Yəni, sizi geri aparırsa bu səs, əslində bu səsdən qorxmayın. Onu bir yaxşı-yaxşı dinləyin, açın, görün o səs sizə nə deyir və bunun təməlində nələr durur. Çünki yəni, həyatımızda olan heç bir şey səbəbsiz deyil. Mütləq ki, onun da bir səbəbi var.
Sonra sevgilim məni aldatır, Zəhra adlı izləyicimi soruşur. Bu, məni sevmədiyi anlamına mı gəlir? Əgər sevgilim sizi aldatırsa, bu nəyə kəsidir? O, ümumiyyətlə, heç kəsi sevmədiyi anlamına gəlir. Deməli, o, hələ heç kəsi sevə bilmirdi. Sevilmək istəməyən, sevmək istəməyəni ürəyimizdən mi sevək? Ədəbiyyat müəllimi soruşur. Sevilmək istəməyən onsuz da gecdir sizin həyatınızdan çıxıb gedəcək. Yəni, siz onu sevə bilməyəcəksiniz. Onsuz da o nə vaxtsa sizi yarı yolda qoyub gedəcək. Empatiya nədir? Onun insana zərəri toxunar mı? Elgiz Bayramov soruşur. Empatiya özünü başqasının yerinə qoya bilmə duyğusudur. Bu duyğu hər bir kəsdə olmalıdır. Əgər biz empatiya hissini nə olduğunu bilməsini, başqalarının halından xəbərdar ola bilmərik. Onların kədərinə, onların sevincinə, onlarla bərabər yaşaya bilməliyik. Bəzən ama empatiyanın həddindən artıq çox olmağı bizə zərər verir. Belə ki, biz lazımsız yerlərdə, lazımsız vaxtlarda empatiya edirik və hər zaman özümüzdən pay verməyə başlayırıq. Eyb yox, qoy bunu mən edəm, heç nə olmaz. Eyb yox, qoy bu dəfədə mən gedim, heç nə olmaz. Və ən ağır yükü özümüzə götürürük. Və başlayırıq sonradan o yükün altında əzilməyə. Ətrafınıza baxın, əgər ətrafınızdakı insanlar sizdən istifadə edirsə, sizə hər dəfə ən ağır işləri sizə saxlayırlarsa, etdiyiniz işlər qarşınızdakına yaxşı təsir edir, amma sizə pis təsir edirsə, deməli artıq orada durmaq lazımdır. Çünki vicdan bərabər paylanmalıdır. Bugünkü videomuzda bu qədər, əziz dostlar, amma söz verir ki, gələn videolarımızda da, yəni çox qısa bir vaxt ərzində.